Azərbaycanın xalq qəhrəmanına çevrilən Pəncəli Teymurovun balaca qardaşıyam. Deməli, qardaşımız 2016-cı ilin aprelin 3-ündə şəhid olandan sonra bizim heç bir xəbərimiz olmamışdı. Deməmiş, bütün kənd cəmiyyəti bilir, bütün Elova bilir, bizə deyilməmişdi, biz bilmirdik. Baxmayaraq ki, ayın 9-una qədər, 3-ündən 9-una 6 gün Nəşi erməni tərəfdə qaldı. Ayın 10-u alındı, 11-i bizdə doğma kəndində dəfn olundu. Bunlar hamısı bizim gözümüzün qabağındadır. Heç nə yaddan çıxarılmır, heç nə unudulmur. İnanırsınız ki, biz ayın, aprel ayının axırları idi də. Mayın əvvəlləri biz rəhmətliyin hərbi hissəsinə gedəndə biz Cənab Hikmət Mirzəyevə müraciət edəndə atamla anamla bir yerdə getmişdi. Biz ora bizə dedi ki, biz mən ətraflı yazıb Müdafiə Nazirliyinə hər şeyi göndərmişəm. Yəni milli qəhrəman adına layiq olan Pəncəli Teymurovun təqdimatını mən Müdafiə Nazirliyinə göndərmişəm. Nəysə bizi yönəltdi, uzun sözüm qısası. Bizi yönəltdi Müdafiə Nazirliyində Kərim Vəliyevin yanına. Böyük bir əziyyətlə, böyük bir əzabla, atamla, anamla təzə bir üzür adamın nətər olar? Yəni, hansı vəziyyətdə olar? Biz getdik ora, getdik onun qəbuluna da düşdük. Kərim Vəliyev bizi qəbul elədi, amma bizi qəbul eləyəndə inanırsınız, biraz belə yaxşı formada qəbul eləmədi. Yəni, necə deyim, yəni, ya siz şəhid ailəsiniz, ya biraz belə, həqiq mən xoşuma gəlmədi. Dəcə atam, bizim aqsaqalımız orada elə hirsləndi, istədi oradan, onun otağından dursun, çıxsın köylə. Amma mən yenə dedim ki, papa, yox, bir gözlə filan. Nəsə, biz orada söhbət nədən getdi? Biz orada dedik ki, deməli, rəhmətli 16 illik xüsusi təyinatlı da öz şücaətini göstərmiş bir igidir. Biz dedik ki, onun həyat yolunu, onun döyüş yolunu, onun şücaətləri araşdırılsın, ona layiqli ad verilsin. Çünki ona layiqli ad verilməmişdir. Rəhmətin 7-sində Cənab Hikmət Mirzə bizim həyatımızə, kəndimizə gələndə böyük bir insan kütləsi vardı bizim həyatımızda. O 400-300 nəfər arasında orada çıxış elə dedi, bəs Pəncəli Teymurov xüsusi təyinatının onurğa sütunudur. Və onun haqqında da layiqli təqdimatı mən vermişəm. İnşallah soruşdu böyük cəmiyyətdəki astarda neçə milli qəhrəman var. Burada böyük qardaşım cavab verdi. Dedi, bəs bir milli. Dedi, bəs ikinci milli qəhrəman Pəncəli Teymurov olacaq. Siz buna inanın və prezident bu yaxınlarda bu haqda fərma verəcək. İndi bizim Hikmət Mirzəyevdən istədiyimiz başqa bir şey yoxdur. Bu təqdimatını verib. Deməli, burada Müdafiə Nazirliyi bu təqdimatı ya nəyə görə isə yubadır, ya verilmir, ya Cənab Prezidentin bundan xəbəri yoxdur. Bu nə oldu? 2014-cü il, 2015-ci il igidliyə görə medal Cənab Prezidenti onu təltif eləmişdi. Bunun igidliyində xəbəri vardı. İndi nə oldu? Çatmadı, çatdırılmadı da deməli. Deməli, prezidentin bundan xəbəri yoxdur. Bizim xahişimiz, bizim istədiyimiz odur ki, onun həyat yolu araşdırılsın, onun etdiyi o şücaətlər, hansı ki, hansı əməliyyata gedib, bəlkə də 300-dən çox əməliyyata gedib, hamısından da alnı açıq qayıdıb. Yəni, nailiyyəti əldə eləyib qayıdıb. Xahişimiz odur ki, ona layiqli ad verilsin. Biz istəmirik ona milli qəhrəman adı verilsin, yəni layiqli ad verilsin. Onsuz da milli qəhrəman adı əgər verilsə də, adı verilsə də, biz ona düşən o təqayüdü istəmirik. Yönəldilsin o təqayüd uşaq baxçasına, kimsəsizlər evinə. Bizə onun pulu, bizə onun məvacibi lazım deyil. Onun adı lazımdır. Bizim, onun o adı bizim bu xalqımız üçün bir örnək kimi qoy qalsın. Qoy bizim gələcək nəslimiz bilsin ki, belə bir qəhrəmanımız olur. Nətər bir qəhrəman, öz-özümdə, mənim şəxsən yadımda çıxmaz. İyiliyə görə medal verilmişdi, nəyə görə verilmişdi? Ona görə verilmişdi ki, erməni polkovnikin başını kəsib gətirmişdi, ona iyiliyə görə medal verilmişdi. Və bunun 1%-ini biz bilirik.
Bütün Azərbaycan xalqı bilir Pəncəli Teymurov hansı şücaətləri göstərib. Və layiqli adı ona verilməsi, onun işini araşdırmasını biz tələb edirik. Sağ olun.